Bakı 2015 Avropa Oyunları Əməliyyat Komitəsi tərəfdaş qurumlarını bir araya gətirərək idman yarışı zamanı şəhərin yol infrastrukturunun necə tənzimlənəcəyini müzakirə edib. Oyunlar zamanı paytaxtın avtomobil yollarında nəqliyyat vasitələrinin sıxlığı yaratmadan intensiv hərəkətinin təmin edilməsi üçün qərarlar qəbul edilib. Əməliyyat Komitəsi bəyan edir ki, nəqliyyatla bağlı bütün problemlər həllini tapıb, idman yarışının keçiriləcəyi ərəfədə yollar bağlanmasa da nəqliyyatın hərəkəti tənzimlənəcək. Şəhərdə istər ictimai nəqliyyatla, istər şəxsi avtomobillərlə hərəkət edən hər kəsin marağında olan bu qərarlarla əməkdaşımız Aytən Abdullova tanış edəcək. Avropa oyunlarının keçirildiyi ərəfədə paytaxta heç bir yol bağlanmayacaq. Yalnız oyunların açılışı günü günorta saat 4-dən gecə 2-yə qədər Heydər Əliyev prospekti tam bağlanacaq. Yəni qeyd edilən zaman intervalında bu yolda yalnız Avropa oyunları üçün akreditasiyadan keçmiş nəqliyyat vasitələri hərəkət edə biləcək. Digər avtomobillərə isə alternativ yollar təklif olunacaq. Əraziyə daxil olmaq, deməli idman məkanının stadiondurmu və yaxud komplekslərmi bu əraziyə daxil olmaq üçün təbii ki icazə lazımdır. Çünki burada təhlükəsizlik məsələləri var və s. və ilax. Siz sadəcə yoldan keçirsiniz, taksi ilə istifadə etmişsiniz və s. burada problem olmayacaq. Siz idman məkanına kifayət yaxın ərazidə buraxıb deməli siz qalan məsafəni ayağına gedə bilərsiniz. Burada da problem olmayacaq. Sürücülər magistrallarda Bakı 2015 loqosu yazılan zolağa daxil olmamaq şərti ilə hərəkət edə biləcəklər. Artıq ikinci gündür ki, avtomobil yollarının oyunlar üçün ayrılan zolağı ilə hərəkət etmək qadağan olunub. Oyunlar bitənə qədər bu hissəyə daxil olan sürücülər gəlməyəcək. Oyunların keçiriləcəyi idman arenalarına getmək istəyən akreditasiyası olan şəxslər, həmçinin həmin günə yarışa bileti olan insanlar metrodan pulsuz istifadə edə biləcəklər. Metro ilə yanaşı geniş əhatə qədər avtobuslarla da getmək mümkün olacaq. Bunun üçün oyunların keçiriləcəyi məkanlara xüsusi avtobuslar işləyəcək.